məşğulluq proqramına cəlb edilən sakinlərlə maarifləndirici görüşlər davam etdirilər. Bununla bağlı süjetimiz var. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 28 yanvar 2021-ci il tarixli sərəncamı ilə təsdiq edilən 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası əhalinin özünü məşğulluğunun təmin edilməsi istiqamətində sosial layihələrin icrasına əlverişli zəmin yaradıb. Həyata keçirilən tədbirlərin davamı olaraq Naxçıvan şəhərində Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi və Kənd Təsərrüfatı Nazirliklərinin, Dövlət Baytarlıq Xidməti və Naxçıv Naxçıvan Muxtar Respublikası Dövlət Sığorta Xidmətinin əməkdaşlarının iştiraki ilə müvafiq proqrama cəlb edilən yerli sakinlərlə görüş keçirilib. Tədbirdə sakinlərə verilmiş aktivlərdən təyinatına uyğun istifadə edilməsi, iri və əhirdə boynuzlu heyvanların saxlanılması, yetişdirilməsi və istifadə olunmasının təşkili, onlar arasında xəstəliklərə qarşı peyvəndləmə tədbirlərinin aparılması, sığort obyekti ilə bağlı itkilərin və ya zərərlərin yaranmasına səbəb ola biləcək hadisələrin baş verməsi ehtimalı, həmçinin bu ehtimala qarşı sığorta açılının üzərinə türdüy öhdəliklər və digər zəruri işlərlə bağlı müvafiq məlumatlar verilib. Görüş zamanı iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Tədbirin ardından müvafiq dövlət qurumlarının nümayəndələrinin iştiraki ilə aktiv verilən təsərrüfatlara baxış keçirilib, təsərrüfat sahiblərinə zəruri tövsiyələr verilib. Mahmud Seynov xanım Rəsmzadə, Toğrul Qurbanov xəbərlər.